Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiyayı vel mursalin vel akibetu lil muttakin vel avdvan eylala zalimin Rabbi şrahli sadri ve yessirli emri vehlulukdeten millisani yefkahu kavli ama ba'd. Muhterem Müslümanlar, ilk önce size selamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Ama sonra bugünkü dersimiz yine de Əhl-i Beyt barədə olacaqdır və bu silsilə dərslərdən artıq dördüncü dərsdir. Birinci dərsdə biz götürdük lüğəti mənada Əhl-i Beyt. İkinci dərsdə istilahi və ya şəri mənada Əhl-i Beyt. Üçüncü dərsdə biz götürdük şiələrin nəzdində Əhl-i Beyt və dördüncü bugünkü dərsimizdə biz götürürük Quran-ı Kərimdə Əhl-i Beyt. Dərsini götürürük bugün. Və ümumiyyətlə Quran-ı Kərimdə əhl kəlməsi biz keçmiş dərslərdə, birinci və ikinci dərsdə mən məlumat verdim ki, bəs Əhl kəlməsi Əl-Beyt kəlməsi ilə izafə təşkil etdiyi zaman alimlərin, yəni lüğət alimlərinin ittifaqı ilə əsl olan bu kəlmədə kişinin zövcəsidir. Əsl olan zövcəsidir və ondan sonra onun uşaqları, oğulları və ya qızları və s. Lakin əsl olan və bu məsələdə lüğət alimləri ittifaq ediblər. Yəni bu məsələdə ixtilaf yoxdur lüğət alimləri arasında. Və bu mühimdir. Çünki bizə bu sualı verən adam təbii ki, rafizilərin Allah Rəsulü sallallahu aleyhi ve sellemin zövcələrini Əhl-i Beytdən ixrac etmələri məsələsinə bir növ işarə edərək sualı vermişdi. Ona görə də mən bu dərsi daha geniş, bu mövzunu daha geniş götürürəm ki, və götürməyi vəd etdim ki, məsələ daha geniş aydın olsun. Və Quran-ı Kərimdə dedi ki, keçmiş dərslərdə də mən məsələyə toxunmuşdum. Əhl kəlməsi çeşidli kəlmələrlə izafə təşkil edir. Misal üçün, əhli kitab və s. Əhli beyt və s. İndi nə zaman ki, əhli beytlə deməli, izafə təşkil edir, bu cür istifadə edilməsi Quran-ı Kərimdə iki ayədə və ya Quran-ı Kərimin iki yerində bu kəlmə bu cür izafə edilir. Bunlardan birincisi Hud surəsi 72-73-cü ayələrdə bu cür izafə edilir və Allah-u Teala buyurur ki, bəs ayə belədir ki, qalət ya veylətəl əlidu və ənə əcuzun və həzə bəali şeyxən innə həzələ şeyun əcib qalu ətəcəbinə min əmrilləhi rəhmətullahi və bərəkətuhu aleykum əhləl beyti innəhu həmidun məcid. Hud surəsi 72 73-cü ayələr ki, hansı ki, Allah subhanahu teala buyurur ki, bəs İbrahimin arvadı, yəni nə zaman ki, mələklər İbrahim əleyhissalamın evini ziyarət etdilər, insan qiyafəsində belə deyək,
ve müjde verdiler İbrahim'in zövcesi, yani Sara'ya. İbrahim'in zövcesi Sara'ya müjde verdiler ki, yani onların uşaqları olacaq. Ve Allah subhanahu teala deyir ki 72. ayədə İbrahim aleyhisselamın arvadının, yani Sara'nın belə deyək də sözü ilə deyir ki, İbrahim'in arvadı dedi: "Vay halıma, mən qoca bir qarı, bu ərim də ixtiyar bir kişi olduğu halda mən necə doğa bilərəm? Bu çox təəccüblü bir şeydir." Yəni belə bir təpki verdilər. Dadısız belə bir təpki verdi mələklərin müjdəsinə. Mələklər ona dedilər, 73-cü ayədə deyir Allah Subhanahu taala. Mələklər ona dedilər: "Allahın əmrinə təəccüb mü edirsən? Ey ev əhli, Allahın bərəkəti və mərhəməti üstünüzdə olsun. Allah təriflənib, şükür olunmağa, öyülüb, məhd edilməyə layiqdir. O tükənməz və əvəzsiz neymət və ehsan və kəram sahibidir." Bax, bu ayədə keçən, yəni İbrahim əleyhissalamın zövcəsi ilə, arvadı ilə mələklər arasında olan bir diyaloqdur. Mələklərin etdikləri müjdəyə, verdikləri müjdəyə İbrahim əleyhissalamın arvadının Saranın təpkisini, təpki bildirir, buna bir növ təəccüb ifadə edir və buna müqabil olaraq mələklər də belə bir ifadə işlədirlər və bu ayədəki Əhl-i Beytin içinə məhz İbrahim əleyhissalamın zövcəsi də girir. Daxil olur yəni. Və bu barədə keçən dərsdə mən hətta Şiə alimlərinin bu barədə olan təfsirlərinə toxundum. Dedim ki, bax bu ayəni, yəni Hud surəsi 72-73-cü ayəni Şiə alimləri təfsir edərkən məhz burada ayədə keçən Əhl-i Beyt kəlməsinə İbrahim əleyhissalamın zövcəsinin də daxil olduğunu qeyd etmişdim ki, bu həmin təfsirlərdə mövcuddur. Və bu məsələdə də problem yoxdur. Bu məsələdə hər hansı bir problem, hər hansı bir ixtilaf yoxdur. Və bundan sonra ikinci bir yer, hansı ki Əhl-i Beyt kəlməsi gəlir, bu da Əhzab surəsi 32-34-cü ayələri. Ki, keçən dərsdə də mən buna toxundum. 32-34-cü ayədə həmçinin Əhl-i Beyt kəlməsi, yəni Əhl kəlməsi Beyt ilə, Beyt kəlməsi ilə izafə təşkil edir. Və burada həm yəni əsas ayə 70, əsas ayə 33-cü ayədir. Elə əsas ayə hansı ki orada Allah Taala nə deyir? İnnəmə yuridullahu li yusibə ənkumur ritsə əhləl beyti və yutəhhirukum tətxira. Bu deməli 33-cü ayənin axırıdır. Lakin həm ondan bir ayə qabaq, həm həmin ayənin, yəni 30, yəni bir ayə qabaq, yəni 32-ci ayə. Əhzab surəsi 32-ci ayə. Həm ayənin əvvəli, yəni 33-cü ayə, həm ayədən sonrakı ayə, yəni 34-cü ayə, məhz Peyğəmbər sallallahu aleyhi ve sellemin zövcələrinə və ya qadınlarına, daha doğru ifadə etsək, qadınlarına xitab edir. Və bu çox mühimdir, baxın. Və xitab edərkən nə deyir? Deyir ki, Allah subhanahu teala deyir ki, Ya nisa ennəbi. Baxın, xitab, müraciət kimədir? Ey Peyğəmbərin qadınları. İndi bu xitabın içinə deməli kimlər daxil olur? Peyğəmbərin zövcələri və qızları. Elə? Çünki anası zaten vəfat etmişdi. Yəni hətta peyğəmbərlik verilməmişdən öncə, hətta 6 yaşında
Allah Resulü olarken anası vefat etmişti. Yani anası bu ayete kayıt olunana dahil olabilmez. Yani bunu kayıt etmek istiyorum. Burada dahil kimler? Zövceleri ve kızları. Ve esil olan, yani esil hitap zövcelerinedir. Bakın, bu mühimdir. Ne deyir? Deyir, ya nisa ennebi. Ey peygamberin kadınları. Lestunneke ehedin minen nisai. Sizden hiçbiriniz başka kadınlar kimi değilsiniz. Bakın, sizden hiçbiriniz başka kadınlar kimi, yani sizin, siz başka kadınlardan fərqlənirsiniz. Neylə fərqlənirsiniz? Çünkü siz Allah Resulunun zövcəsisiniz. Bak, bu mühimdir. Yani bu ona ifadə edir ki, bu ayənin əvvəli Peyğəmbərin zövcələrinin fəziləti və məsuliyyəti. Həm fəziləti çoxdur, həm də məsuliyyəti çoxdur. Baxın, bu da mühimdir. Hər ikisi mühimdir. Həm fəziləti, həm məsuliyyəti. Və sonra nə deyir Allah subhanahu teala? İn ittaqaytunna fələ təxdə'nə bi qavli fə yətmə'əlləzi fi qalbihi məradun fə qulnə qavlən mə'rufə. Allah subhanahu teala nə deyir? Deyir, baxın, əvvəlinə baxın, siz ey Peyğəmbərin zövcələri, ey Peyğəmbərin zövcələri, Allah'tan qorxacağınız təqdirdə siz başqa qadınların heç biri kimi deyilsiniz. Sizin qədir qiymətiniz, məqamınız daha yüksəkdir, baxın. Allah'tan qorxsanız, daha şərəfli olarsınız. Buna görə də yad kişilərə yumuşaq əzilə danışmayın, yoxsa qəlbində mərəz olan tamaha düşər. Danışdığınız zaman gözəl danışın. Allahın buyurduğu kimi yaxud qəbul olunmuş qayda üzrə gözəl, ciddi bir söz deyin. Və sonra 33-cü ayədə Allah Taala nə deyir? Davam edir. Çünki müraciət yenə də qadınlaradır. Baxın, 33-cü ayə. Və qarnə fi buyutikunnə və lə təbərrəcnə təbərrücəl cəhiliyyətil ulə. Nə deyir Allah subhanahu teala? Deyir ki, evlərinizdə qərar tutun. Yəni, evlərinizdə qalın. Yəni, boş yerə, səbəbsiz yerə evlərinizdən bayra çıxmayın. İlkin cahiliyyət dövründə ki kimi açıq-saçıq olmayın. Yəni, bayra çıxdığınız zaman artıq cahiliyyət dönəmindəki kimi açıq-saçıq çıxmayın. Müraciət kimədir? Qadınlara. Müraciət qadınlaradır və qadınların da içinə kim daxil olur? Təbii ki, zövcələr daxil olur. Baxın, açıq aydın. Yəni, bunu inkar eləmək mümkün deyil. Olmaması gərəkir. Baxmayaraq, bunu yenə də inkar edirlər. Yəni, mümkün deyil yəni. Olmaması gərəkir. Və sonra nə deyir Allah subhanahu teala? Və əqimnə s-salatə və ətinə zəkatə və ətinə Allah və rəsuləhu innəmə yuridullahu liyusibə ankumur ritsə əhləl beyti və yutəhhirukum tathira. Və nə deyir Allah subhanət Allah? Allah subhanət Allah deyir ki, namazı qılın, zəkatı verin, Allaha və rəsuluna itaət edin. Ey əhli beyt, Allah sizdən çirkinliyi yox etmək və sizi tərtəmiz pak etmək istər. Əhləl-beyt. Əhli-beyt. Burada, məsələn, burada bu ayədə, məsələn, rafizlərin əsas iradı və ya şübhəsi bundadır ki, orada ənkum kəlməsi kişi cinsində gəlib. Elə? Nə üçün kişi cinsində gəlib, qadın cinsində gəlmir? Çünki ayənin əvvəli qadın cinsində gəldi axı. Nə deyir Allah subhanət Allah? Deyir, və qarnə fi buyuti kunnə.
Müracaat kimədir? Yəni müracaat hələ də davam edir. O 33-cü ayə 32-ci ayənin davamıdır. Niyə görə? Çünki ayənin əvvəli və ilə başlayır. Və bağlayıcı vavdır. Yəni bağlayıcı vədir. Ayənin və ya cümlənin vədən sonrakı hissəsini vədən əvvəlki hissəsinə bağlayır. Yəni bu da o deməkdir ki, nə deməkdir bu? Bu deməkdir ki, 33-cü ayə 32-ci ayənin davamıdır. Yəni 32-ci ayədə səslənən fikirlərin davamıdır ki, bu da ona dəlalət edir ki, 32-ci ayədə başlanğıcında müraciətdə deyiləndə ki, ya nisə ən-nəbi, o həm də 33-cü ayəyə sirayət edir. Ki, müraciət kimlərədir? Qadınlaradır. Yəni, Peyğəmbərin qadınlarınadır. Lakin, ayənin əvvəlində qadın cinsində olub, niyə görə orada sonra kişi cinsindədir? Çünki artıq ayənin axırında qeyd olunan İnnəmə yuridullahu liyusibə ənkumur ricsə əhləl beyti və yutahhirukum tətihira, həmçinin yutahhirakum kişi cinsində. Çünki artıq kişilər də ora daxil oldu. Yəni, Allah Taala əhli beyti təmizləmək və pak etmək istəyir, elə, lakin təkcə qadınları, yəni əhli beytin qadınlarını yox, artıq həm də kişilərini, artıq, yəni, xüsusi hökümdən, yəni ayənin əvvəlində qeyd olunan xüsusi hökum, hansı ki, xüsusi olaraq qadınlara aid idi, elə, artıq ümumiləşdi. Yəni, aid oldu həm qadınlara, həm də kişilərə. Həm qadınlara, həm kişilərə. Və ərəb dilinin qramatikasına görə, qaydalarına görə, əgər söhbət açılan, söhbət gedən bir cəmaatın içində yalnız qadınlardırsa, yalnız qadınlardırsa, o zaman müraciət qadın cinsində olur. Yox əgər, o cəmaatın, o topluluğun içində qarışıqdırsa, həm kişilər var, həm qadınlar var, artıq müraciət kişi cinsində olur. Artıq müraciət qadın cinsində olmur. Niyə görə? Çünki kişilərin, yəni kişi cinsi, belə deyək, ərəb dilində əsil olandır. Yəni, müraciətin bir növ, yəni və ya kəlmənin əsli kişi cinsidir. Qadın cinsi isə kişi cinsindən törəmə bir kəlmədir. Yəni, kəlmə olaraq. Yəni, əsl olan kəlmənin kişi cinsində olan variantıdır. Ona görə də, əgər cəmaat, toplum ki, onlardan söhbət gedir, əgər onların içində qarışıqdırsa, həm kişilər, həm qadınlar varsa, elə onlara müraciət kişi cinsində olur. Və ya onların, belə deyək, onlar barədə yazanda və ya deyəndə artıq qadın cinsində yox, kişi cinsində deyilməlidir. Niyə görə? Çünki kişi cinsi ərəb dilində kəlmənin əsl olan və ya kəlmənin əslidir və ya əsl olan belə deyək, variantıdır. Ona görə də burada ayə kişi cinsində deyilir. Yəni ənkum və yutahhirakum. Ona görə ki, artıq qadınlarla bərabər kişilər də ora daxildir. Çünki ayədə nə deyilir? Ayənin o hissəsində. Yəni innəmədən başlayan yerində. Çünki innəməyəcən orada sözlər qadın cinsində idi. Qadın cinsindədir. Ayədə nə deyilir? Qarnə fi buyuti kunna və lə təbərrəcnə
ve akimne salate ve atine zekate ve atine Allah ve Resul. Resul'a kadar o hitablar, müracaatler kadın cinsindedir. Ve oraya kadar olan hisse has olarak kadınlara aittir. Xüsusən kadınlara aittir. Yani peygamberin kadınlarına, yani bütün kadınlara yok tabii ki. Peygamberin kadınlarına, çünkü 32. ayenin evvelinde hitab necə idi? Yani sen nebi, yani sen nebi. Ve sonra artık hüküm değişir. Yani innemeden başlayarak artık hüküm değişir. Ne cür değişir? Yani artık xüsusiliyi ümumilik əvəz edir. Artık ümumi olur hüküm. Niye göre? Çünkü Allah subhanahu teala ayede yani beyan edende ki yani Allah teala sizi pak etmek istiyor ehli beyt. Pak etmek istiyor. Bura yalnız kadınlar daxil olmayacak. Hem kadınlar hem de onlarla beraber kişiler daxil olacak. Belə olduğu üçün müraciət kişi cinsinde olur. Ve ne deyir Allah subhanahu teala? Deyir ki, İnnemə yuridullahu liyusibə ankumur ritsə əhləl beyti və yutahirakum tathira. Allah teala yalnız sizden ey əhli beyt pisliyi giderip sizi pak etmək istər. Ve 34. ayet yine de vənlə başlayır. Ve yine de kadın cinsinde başlayır. Bakın, bu çok önemlidir. Yine de. Ve skurna məyut ləfi buyutikunna. Yani təzədən xüsusiləşdikdən sonra, dadısı ümumiləşdikdən sonra, yani 33. ayenin axırı, ümumiləşdikdən sonra hüküm yenidən 34. ayədə yenə də xüsusiləşmə gedir. Xüsusiləşmə gedir. Niyə görə? Çünki və ayənin əvvəlində olan və onu bağlayır ya nisə ən-nəbiyyə. Yəni xitab əvvəldə nə idi? Ey peyğəmbərin qadınları. Baxın, yenə də bağlandı, yenə də hökm xüsusiləşdi. Yəni, yalnız qadınlar artıq, kişilər yenə də çıxdı oradan o hökmdən. Artıq 34-cü ayədə xas olaraq Peyğəmbərin qadınlarına aid. Orada deyilənlər, əmir olunanlar və s. Nə deyir Allah Taala? Vəskurnə مَا يُتْلَ فِي بُيُوتِكُنَّ مِنْ آيَاتِ اللَّهِ وَهِكْمَةِ اِنَّ اللّٰهَ كَانَ لَت۪يفًا خَب۪يرًا. Ne deyir Allah subhanahu teala? Allah'ın evlerinizde okunan ayelerini, Kur'an'ı ve hikmeti, Peygamberin koyduğu yani sünnesi, kayda kanunu, hatırlayın, yada salın. Allah müminlere lütfkardır, bendelerinin bütün emellerinden haberdardır. Ve hüküm yine de kadın cinsindedir. Niye göre? Çünkü burada qeyd olunan, yani 34. ayede deyilenler xas olarak Peygamberin kadınlarına aiddir. Ve bu çok mühimdir. Ona göre de çıkıp birileri demesi ki, ha burada kişi cinsinde deyilib ve belə olduğu üçün artık zövcələri əhli beytdən sayıla bilməz və s. Və bunun üçün bəzi başqa rəvayətlər gətirilir ki, bəzi rəvayətlər, hədislər gətirilir ki, orada qeyd olunur ki, sual verilir ki, Zeyd ibn Ərqamın hədisi var ki, zövcələr əhli beytə daxildir mi? Rəvayətdə gəlir ki, deyil, yox. Ve bu rivayeti getirirler. Baxmayaraq ki, başka rivayetler var. Başka rivayetlerde deyilir ki, Peygamber sallallahu aleyhi ve sellemden soruşulur ki, zövceler Əhl-i Beyt'dendir, deyir, bəli, Əhl-i Beyt'dendir. O rivayetler götürülmür.
Nədir, nədir? Nəfslərinə uyğun gəlmir. Bu rivayeti Zeyd ibn Ərqamın bir dənə rivayetini götürürlər. Və onunla ihticaz edirlər və bir də Kisa hədisi ki, keçən dərsdə də toxunduq ona. Ki, ayə nazil olduğu zaman çıxanda Ümmü Sələmənin evindən deməli Allah Rəsulu əlini və ailəsini görür və yaxınlaşır onlara və onlara kisasının, yəni üst geyimi, plaşa bənzər belə geyiminin, libasının içinə belə örtərək onları müjdəliyir və bu ayənin nazil olması ilə müjdəliyir onları. Lakin bu demək deyil ki, deməli, yalnız deməli, bu 4 nəfər də əhl-i beyt və ya onların nəslindən olan. Əsla belə deyil. Buna da, yəni, əsl olan Peyğəmbərin əhl-i beyti Peyğəmbərin zövcələridir və evladlarıdır. Lakin əlinin və qeyrilərinin əhl-i beytdən olması, bu əhl-i beytin əslindən deyil, furusundandır. Yəni, biri var əsli, necə məsələn, bir ağacın var gövdəsi, bir də var budaqları. Əsl olan gövdədir. Budaqlar isə furudandır. Ona görə də əhl-i beytin əsli, yəni gövdəsi ağacın zövcələridir və evladları təbii ki. Amma Əli və qeyrilərinin, yəni Abbas, Cafər və Aqilin ailələri isə Əhl-i Beytin furusundandır, baxın. Əhl-i Beytin furusundandır. Həmçinin Allah subhanət Allah Əhzab surəsi 6-cı ayədə və əzvəcəhu ümməhətukum onun zövcələri, yəni Peyğəmbərin zövcələri onların analarıdır, yəni möminlərin analarıdır. Baxın. Və bu möminlər deyəndə ora Əli də daxildir. Ora Həsən də daxildir, ora Hüseyn də daxildir. Və başqa Əhl-i Beytin o imam deyilən o 12 imam deyilənlər də daxildir. Cəfər-i Sadiq də daxildir. Muhammed Əl-Baqir də daxildir və s. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin zövcələri möminlərin analarıdır. Yəni Əlinin də anasıdır. Əli də mömindir. Həsən də mömindir. Hüseyn də mömindir. Əlinin də anası analarıdır. Həsənin də, Hüseynin də və s. Ona görə də yəni iddia eləmək ki Peyğəmbərin zövcələri Əhl-i Beytdən deyil, bu batildir və qəbul edilməzdir heç bir cür. Heç bir cür nə lüğəti mənada, nə istilahi mənada, nə Qurana görə, nə şiə mənbələrində olan təbii ki, o ikinci mövqeyi barədə olanları ixrac edirik. Hansı ki, deyirlər ki, yəni zövcələri Əhl-i Beytdən deyil. Ki, bu da var onların kitablarında. Lakin məqbul deyil o. Çünki niyə görə? Çünki lüğətə də ziddi, istilahi mənaya da ziddi, Qurana da ziddi, sünnəyə də ziddi və şiə kitablarında olan təfsirlərə də ziddi. Baxmayaraq ki, başqa iddialar da var. Lakin gətirilən iddialar zəifdir və hörümcəyin evi kimi zəifdir yəni. Ki, evlərin ən zəif olanı örümcəyin evidir. Necə mərufdur. Ona görə də müxtəsər, çox uzatmadan bunu da bəyan etmək istədim ki, Quran-ı Kərimdə Əhl-i Beyt məhz əsl olan Peyğəmbərin zövcələrinin Əhl-i Beytdən olmasıdır. Buna dəlil həm yuxarıda qeyd etdiyim Hud surəsi 72-73-cü ayədəki
İbrahim əleyhissalamın zövcəsi Sara'nın əhl-i beytə daxil olmasıdır. Mələklərlə olan diyaloğunda və həmçinin yuxarıda qeyd etdiyim Əl-Əhzab surəsi 32 və 34-cü ayədə bunların açıq aydın bəyan olunmasıdır. Açıq aydın. Müxtəsər bu qədər. Allah bilir. Əssalamu aleykum və rəhmətullahi və bərəkətuh.